Şəfəq xanım, buyurun, zəhmət olmasa. Danışın bugünkü məhkəmə prosesindən. Ümumiyyətlə, məsələ haqqında bir az ətraflı məlumat verin. İndi bugün bizdə apellyasiya məhkəməsi oldu. Apellyasiya məhkəməsi mən hiss eləyirəm ki, obyektiv olacaq inşallah. Sadəcə olaraq bəzi məsələlər ki, Nərmanov rayon məhkəməsində Ağsaqqallar Şurasının sədri Miri Həsənovun xeyrinə həll olunubdu. Orada bəzi araşdırmalardan sonra bugün mənə deməli evin icarə kağızı haqqında yoldaşımın mənə evin bir hissəsini icarəyə verdiyi kağızı tələb elədilər. Çox güman ki, məsələ bizim xeyrimizə həll olunacaq. Çünki mülkiyyət hüququnu pozmuş şəxslər damın üstünü tamamilə zəbt eləyiblər. Bundan əlavə də zəbt eləməklə bərabər də indi bəzi iddialar qaldırırlar. O iddialarla mən heç cür razılaşmıram. Ağır tonnajlı yükü də vuran onlardır orada. Divar hasar tikiblər. Oranı dəmir barmaqlıqlarla bütün hasarı bağlayıblar, hasarlayıblar oranı. Ağac əkiblər. Lakin bugünkü gündə mən o klinikanın üstünə çıxa bilmirəm. Heç bir mülkiyyət hüququmu heç cür bərpa eləyə bilmirəm. Təşəkkür eləyirəm sizə ki, siz bu məsələni öndəmdə saxlayırsınız. Gələn iclasımız 28-i fevralda olacaq, saat 11:30-da. Əminəm ki, mənim hüquqlarımı dəstəkləyən jurnalistlər bu məhkəmə prosesində iştirak eləyər. Təşəkkür eləyirəm və bir də onu vurğuluyuram ki, Azərbaycan dövləti mütləq insan hüquqlarının keşiyində durmalıdır. Və mən ümidvaram, mənim mülkiyyətim, mənim bir vətəndaşlıq hüququmun bərpasında bütün səlahiyyətli orqanlar iştirak eləməlidir, mənə yardımcı olmalıdır. Qanunlarımız işləməlidir. Təşəkkür edirəm. İnşallah gələn növbəti videolarımızda sizin haqqında danışdığımız, yəni o iş yeri mi deyə, yəni sizə aid olan oranı biz inşallah işıqlandıracağıq ki, tamaşaçılarımız bilsin söhbət nədən gedir. İnşallah və bir də sualım var ki, bundan öncə məhkəmə prosesi Nərmanov rayonunda keçirildi. Nərmanov rayonunda Abbas Əliyevin iştirakı ilə hakimimiz yəni düzgün qərar çıxarmadı. Burada tam bir tərəfli, bir yönəmli, bir mənalı şəkildə Ağsaqqallar Şurasının sədri Miri Həsənovun və Alik İsmayılov, o da yəni iki nəfər oranı zəbt edibdi, klinikanın damını, şəxsi mülkiyyətimi onların tərəfində oldu. Ekspertizanın rəyi ilə də mən İlham Xudiyevin 6 aya verdiyi ekspertiza cavabı da bugünkü gündə öz yerini, təsdiqini tapmadı. Ona görə apellyasiya məhkəməsi hakimimiz qərarı aldı ki, mənim icarəyə verilmiş yoldaşım tərəfindən evin bir hissəsinin sənədləri hazırlansın və inşallah yaxşı qurtarmalıyıq. İnşallah. Məhkəmə prosesini inşallah udarıq. Təşəkkür edirəm. Sağ olun.